Məsəl üçün psixoloji təzyiq, stressi necə idarə etmək olar və bu prosesdir. Bu bir dəfəlik sual verib, cavab verib onu həll edə bilmərik. Bu daimən inkişafda olan bir prosesdir. Sosial-emosional öyrənmə tez-tez görürsən ki, təhsildə deyəndə psixoloq yadımıza düşür. Amma əslində bu psixoloqla bağlı olan vəzifə deyil. Sosial-emosional öyrənmə mən deyərdim ki, təhsildə, ümumiyyətlə cəmiyyətdə sosial, emosional, psixoloji savadlığın artırılmasıdır. Məktəb psixoloqu tez-tez bizdə nə vaxt o yadımıza düşür? Məktəbdə xoşagəlməz bir hadisə baş verəndə, hansısa bir psixoloji böhranla bağlı olan məsələlərlə bağlı biz deyirik ki, hanı məktəb psixoloq hardadır, bizi kömək eləməlidir, bu işi görməlidir və s. Düzdür. Amma gəlin təsəvvür eləyək ki, bizim məktəblərimizdə nə qədər sosial məktəb psixoloqları var. Düzdür, indi sosial pedaqoq da anlayışı var, o da bu məsələlərlə məşğul ola bilər. Amma bir nəfər 2000-li məktəbdə olan psixoloq əlbəttə ki, bu məsələləri əhatə edə bilməz. Yardım göstərə bilər, amma bu epizodik və davamlı yardımdan söhbət gedə bilməz. Sosial-emosional öyrənmə nəyə kömək eləyir ki? Bu psixoloji savadlılıq təkcə psixoloqun tərəfindən xidmət kimi göstərilmir. Bu hər müəllimin professional bacarığına çevrilir. Və müəllim şagirdlər üçün, öyrənənlər üçün rol modelinə çevrilir ki, məsəl üçün davranışda problemli bir məsələni necə həll etmək olar? Məsəl üçün psixoloji təzyiq, stressi necə idarə etmək olar və bu prosesdir. Bu bir dəfəlik məsəl üçün onu sual verib, cavab verib onu həll edə bilmərik. Bu daimən inkişafda olan bir prosesdir. Bu prosesdə birinci, əlbəttə ki, müəllimin özü haqqında psixoloji cəhətdən maarifləndirilməsi. Hansı dərəcədə müəllim öz xarakteri haqqında, öz xüsusiyyətləri haqqında məlumatlıdır. Özü haqqında məlumatlandırma nə deməkdir? Özünü haqqında hansı dərəcədə siz özünüzü dərk edirsiniz? Amma təkcə burada duyğulardan, hisslərdən söhbət getmir. Baxmayaraq ki, özünü dərk etmə əlbəttə ki, müəyyən məmnunluq hissləri ilə bağlıdır. Amma burada həm də siz hansı dərəcədə siz refleksiv bir şəxsiniz. Özünüz haqqında düşünmüsünüz, təhlil eləmisiniz və özünüzlə dialoqda açıq söhbətə hazırsınız. Bu birinci. Burada mən məsəl üçün alətlərdən birini tövsiyə edərdim, gündəliyin aparılması. Amma gündəlik təkcə təsvirlə yox, təhlillə bağlıdır. Yəni siz müəyyən hadisəni keçmişdə, yaxın keçmişdə, uzaq keçmişdə hadisəni təhlil edərək siz həm də onu baxırsınız ki, siz orada necə hərəkət elədiniz? Mən bunu necə cavab verdim? Hansı dərəcədə bu məni rahat qoydu və hansı dərəcədə bu başqalara necə təsir elədi? Mənfi, ya da ola bilsin ki, onlar da məmnun oldu və s. Bu, özünü dərk etmə məsələsi ilə bağlıdır. İkinci, özünü idarə etmə. Tez-tez bizdə valideynlər uşağın impulsiv davranışından şikayət edir. İmpulsiv davranış, yəni o düşünməmiş birdən bir reaksiyanı verir. Düşünməmiş, məsələn, tez-tez hər şeyi inkar edir. Və valideynlər bundan hirslənirlər. Valideynlər də ona cavab kimi yenə də mənfi reaksiya verirlər. Və burada belə zəncirvarı, belə mənfi davranış reaksiyaları bir-biri ilə bağlı olaraq davam edir. Çox vacib məsələ uşaq hansı dərəcədə öz emosiyalarını dərk edərək, öz davranışını dərk edərək onları idarə edə bilir. Ola bilsin ki, biz uşaqdan danışanda belə səslənəcək ki, bu çətin bir məsələdir, bundan ancaq böyük nail ola bilər. Yox, əgər biz bunu proses kimi, tərbiyə prosesi kimi, amma bu tərbiyə yenə də mentorluq tərbiyəsidir. Mən yuxarıdan bunu sənə əmr kimi verirəm və sən buna tabe olmalısın. Yox, bu birgə əməkdaşlıqla bağlı olan məsələlərdir. Məsəl üçün, uşağın özünü idarə etməsi, stressin menecmenti ilə bağlı çox yaxşı oxu fəaliyyəti kömək edə bilər. Uşaq kitablarının düzgün seçimi, uşaq kitablarda, məsəl üçün, hansısa məsələnin həlli üzərində düşünmək, müzakirə aparmaq.
Mən indi həyat bilgisi dərsliyinin misallarını gətirərdim. Həyat bilgisi dərsliyindən misalları gətirərdim. İbtidai siniflər üçün indi yeni nəsil həyat bilgisi dərslikləri hazırlanıb və orada bu məsələlər hekayələr vasitəsilə həll olunur. Yəni burada həm valideyn məktəbdən kənar bu məsələlərlə məşğul ola bilər, kitabdan, dərslikdən məsələləri seçərək və müəllimə də burada bu məsələlərlə qrup müzakirəsində, sinif müzakirəsində və çox vacib məsələ burada təkcə özünü idarə etmək yox, başqaları ilə ünsiyyəti, münasibətləri idarə etmək bacarığı. Başqaları ilə tez-tez bizdə təəssüf, amma belə tezis var ki, başqaları ilə münasibətlərində mən öz mövqeyimi onların üstün bilirəm. Və bu özünü belə üstünlük, öz mövzum, fikrimə üstünlük vacib xətt kimi davranışda görsənir. Qarşılıqlıq burada vacibdir. Qarşılıqlıq o deməkdir ki, bəli, öz fikrinizi bildirə bilərsiniz. Amma başqasının fərqli olsa da fikrini eşitmək bu çox vacib bir keyfiyyətdir. Və bu bacarıq sonra uşaqlara gələcəkdə, onların gələcək həyatında empatik şəxsiyyətə çevrilməsinə kömək edəcək. Və sonuncu çox maraqlı məsələ, yenə də gəlim uşaq kitablar məsələsində. Bizdə tez-tez nağıllarda, uşaq hekayələrində məsələ bağlanır. Yəni bu belədir, bu pisdir, bu yaxşıdır. İki rəngdə, qara və ağ rəngdə hər şey verilir və qərar kiminsə tərəfdən, tez-tez görsən ki, kənardan böyüyünün tərəfindən düzgün cavab verilir ki, bu da bu məsələnin həllidir. Əslində, əgər biz istəyirik ki, uşaq müəyyən çətin vəziyyətlərdə seçimi aparsın, əsaslı seçimi. Mən burada seçim deyəndə mənəvi dəyərlərə əsaslanmış seçimi, o açıq nağıllarla, açıq hekayələrlə, açıq situasiyaların təsviri ilə, müzakirəsi ilə bu məsələni özündə inkişaf etdirə bilər. Bu proses nə ilə bağlıdır? Siz müəyyən, məsəl üçün sinifdə, məktəbdə, müəyyən, məsəl üçün mən ibtidai sinifin misallarından gətirə bilərəm. Orada hekayələr maraqlı suallarla tamamlanır və bu suallar tamamlanmamış hekayə ilə bağlıdır. Sən bunu necə eləyərdin? Sən bunu necə həll eləyərdin? Necə bilirsən? Sən bu qərarı seçsən, başqasına bu necə təsir edəcək? Bu təsir edəcək məsələsi həmin qarşılıqlı münasibətlərin inkişafını irəliyir. Həmin başqaları haqqında düşünməyə tərəfdar edir. Bu müasir uşaq ədəbiyyatında, hətta mən deyərdim ki, məktəblə bağlı olan ədəbiyyatda yeni növ mətnlərə ehtiyac göstərir. Hansı mətnlərdir? Hansılar ki, müəyyən mənəvi problemlə bağlı olan məsələdir, bəli. Amma bu problemin həlli mətnin özündə verilmir. Bu oxucuya həvalə olunur. Və oxucu bunlara cavab, bu suallara cavab axtararaq özü bu dəyəri, bu məsələni özəlləşdirir. Özəlləşdirir nə mənada? O artıq ona kənardan verilmiş məsləhət, kənardan verilmiş hazır resept deyil. Bu onun özünün etdiyi, düşünmüş bir seçimidir. Və biz burada çox vacib bir məsələyə gəlib çıxırıq. Məsuliyyətli qərar vermə. Məsuliyyətli qərar vermə nə ilə bağlıdır? Siz müəyyən seçimlərdən, mövcud olan variantlardan seçməlisiniz. Və bu variantlarda siz baxırsınız, hansı həqiqətən sizi məmnun qoyacaq, sizi rahat qoyacaq, saxlayacaq, siz özünüzü yaxşı hiss eləyəcəksiniz. Hansı həqiqətən pozitivdir, hansı aqressiyadan uzaqdır. Çünki elə o demək deyil ki, biz ancaq aqressiyanın vasitəsilə, yəni müəyyən dominant mövqeyə çıxaraq biz bu məsələni həll edə bilərik. İnsanı düşündürür ki, bəs mən bu suala cavab verərək, bu sualı belə həll eləyərək başqasının şəxsiyyətini qoruyuramı, mən ona hörmətlə yanaşırammı? Və biz buradan bir dənə də maraqlı məsələyə gəlirik, sosial-emosional öyrənmə ilə bağlı. Hansı dərəcədə biz uşaqlarda
psixoloji davamlılığı inkişaf etdiririk. Bu niyə vacibdir? Nə qədər uşağı qorusaq, nə qədər ona çox qayğı, müsbət göstərsək, heç vaxt valideyn əlbəttə ki, uşağı tam qoruya bilməz gələcəkdə baş verən müəyyən çətin vəziyyətlərdən. Və bu normaldır, bu həyatın belə təcrübəsidir. Onlardan qoruyub qaçmaq mənə elə gəlir ki, bu qeyri-realdır. Amma onlarla rastlaşanda müəyyən əsaslı, müəyyən həssas qərarların qəbul etməsində valideyn bu da kömək edə bilər və məktəbdə də əlbəttə ki, bu müəllim bunu öz davranışında göstərər, uşaqlar üçün nümunə formasında çıxır. Və məktəb deyəndə, məktəbə gələndə sosial-emosional öyrənməni başlamaq artıq gecdir, mənə elə gəlir. Bu ailədə başlamalıdır. Ailədə valideynlər də sosial-emosional bacarıqlarını özlərində dərk eləməlidirlər ki, uşaq üçün valideyn rol modelində çıxış eləsin.